Marneulinin Qızılaclı kəndində qətil hadisəsi baş verib. Gürcüstan Daxili İşlər Nazirliyinin yaydığı məlumata görə Qızılaclı kənd sakini 1988-ci il təvəllüdlü Nəbi Məmişov, dostu və kirvəsi, həmçinin qonşusu olan həm yaşıdı Roman Həsənova ov tüfəngindən atəş açıb. Roman Həsənov hadisə yerindəcə dünyasını dəyişib. Qonşuların bildirdiyinə görə hadisədən sonra Nəbi Məmişov Marneulu rayon polis idarəsinin əməkdaşlarına könüllü təslim olub. Hüquq mühafizəçiləri ov tüfəngini sübut kimi götürüblər. Sakinlərin sözlərinə görə hər iki gənc Marneulu şəhərinin 26 May küçəsində yerləşən kafe çayxanada çalışıblar. Qətlin namus üstündə baş verdiyi bildirilir. Faktla bağlı Gürcüstan Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb. Hadisə dünən baş verdi. Biz də eşidib gəldik. Meydi gözlərimizlə gördük. Güllə mərhumun gözünə tuş gəlib. 2-3 dəfə atəş açıldı. Bir-birinin qonşusudurlar. Nəyə görə öldürdüyünü bilmirik. Aralarında nə baş verdiyini bilmirik, amma ikisi də bir-biri ilə yaxın dost idilər. Dünən kənddə atəş açıldığını eşitdik. Hadisə yerinə gələndə iki dostdan birinin öldüyünü dedilər. Deyilənə görə qətil törədən şəxsin özü polisə təslim olub. Marneulinin Qızılaclı kəndində qətil hadisəsindən bir neçə dəqiqə sonra cinayət törədən şəxsi saxladıq. O, ov silahından 3 dəfə atəş açaraq öz kəndlisini qətlə yetirib. Yaralanan şəxs hadisə yerindəcə dünyasını dəyişib. Ov tüfəngini dəlil olaraq götürdük. İstintaq qəsdən adam öldürmə maddəsi ilə davam edir.